verişimizdə qonağımız olacaq. Bəli, bugün verişimizdə bir pedagog dəvət etmişik, gənc müəllimdir. Son dövrlərdə sosial şəbəkələrdə öz nəcib əməlləri ilə tanınan, belə deyək, qismən də olsa deyək, məşhurlaşan bir rayonumuzun salib seçilən pedagoglarından biridir. Leyla Qarazadəni dəvət etmişik efirə. Yəqin ki, artıq tamaşaçılarımızın bir çoxuna tanışdır bu ad, bu sima. Onun öz şagirdləri ilə necə səmimi münasibətləri, dərsə onları necə həvəsləndirməyi, necə onların qayğı ilə yanaşmağı sizin yəqin ki, yaddaşlarınızda qalıb və bunların şahidi olmuşsunuz sosial şəbəkələr vasitəsilə. Bu da və istədik ki, Leyla xanım elə canlı-canlı dəvət edir efirimizə. Sosial şəbəkələrdə görməkdənsə elə özünü eşidək, özünü dinləyək. Görək bu, necə deyərlər, şagirdlərdə bu həvəsi necə yaradır, haradan bu fikirlər, bu ideyalar gəldi onun ağılına, özündən əvvəlki, belə deyək, özündən yaşca böyük pedagoglardan mı bunları öyrənib, yoxsa hansısa bir xarici dövlətləri dərs sistemlərinə mi müraciət edib, onlardan mı öyrənib, yoxsa da öz ideyasıdır, öz şəxsi fikridir. Bax, bunu Leyla Qarazadənin özündə öyrənəcəyik. Buyur Leyla xanım, söz sizdədir, başlayın. Görək, necə olub bu? Əvvəl istəyərdim əlimə, özünüzü bir də təqdim eləyəsiniz və bilirəm ki, siz özünüz haqqında qısa məlumat verin. Tanıyanlar var, artıq sizi tanıyırlar. Şagirdləriniz sizi çox sevir, ekran qarşısında sizi izləyirlər. Buyuruz. Bəli, qısa olaraq fəaliyyətiniz haqqında, sonra həmin o mövzu haqqında danışaq. Salam, hamınızı xoş gördüm və hamınızı salamlayıram. Mən Leyla Qarazadə, 23 yaşım var və 2018-ci ildən itibarən ibtidai müəlliməsi olaraq fəaliyyət göstərirəm. Lənkəran rayonu Jidikənd Ümumi Orta Məktəbdə Dağatay kənddir və şəhər mərkəzindən 45 km məsafədə yerləşir. Və eyni anda Lənkəran rayon Gəgiran kənd tam orta məktəbdə icma əsaslı məktəbdə təhsildə qrup rəhbəri olaraq çalışıram və bildiyiniz kimi icma əsaslı məktəbə qədər təhsil layihəsi 2018-ci ildən etibarən fəaliyyət göstərir və mən isə bu ildən etibarən orada müəllim olaraq çalışıram və fəaliyyət göstərirəm. Bax, müəllimə, ibtidai təhsildə və məktəbə qədər yaxın da olsalar fərqlidirlər. Necə olur müəllim? Bundan necə həzz ala bilirsiniz? Necə olur? Necə rahatdırmı sizə? İnsanlar var ki, deyir, uşaqla biraz işləmək çətindir, amma siz necə ötəsindən gəlirsiniz? Bax, onun sirlərindən bir azca da olsa bizə danışın. Əsasən, ikisi də uşaqdan işlədiyim üçün, ikisində də həm icmada, həm də ibtidai təhsildə şagirdlərlə uşaqdan işlədiyim üçün ikisi də mənə rahat gəlir. Və hər uşağın fərqli xüsusiyyətləri var. Onların dünyasına enmək, onların gözəlliyini görmək və onlarla işləmək mənə zövq verir. Heç də çətin deyil. Birinci növbə məktəbdə fəaliyyət göstərirəm, ibtidai müəllim olaraq. İkinci növbə isə icmaya gedirəm və orada ikisində də ailə kimi fəaliyyət göstəririk. Kənd özü də, kollektivlərimin hər ikisi də çox şükür ki, yaxşıdır və heç bir çətinliyim olmur. Uşaqlarınızı ilk sinifə daxil olarkən necə sevindirirsiniz? Biraz istəyərdim ki, o sinifə daxil olanda hansı sarı simlərdən də belə deyək, uşaqların sarı simlərindən istifadə edirsiniz ki, onlar daha çox sizi sevir. Mən həmişə çalışıram ki, daxil olarkən pozitiv daxil olum. Əgər negativliyim varsa, həmin gün bir aqresiyam varsa, onu qıraqda qoyub və sinifə pozitiv daxil olum. Ya bir mahnı ilə salamlayıram onları, ya hər hansı bir əl hərəkəti ilə onları salamlayıram və yaxud da hamımız birlikdə ucadan nəyisə səs deyirik, pozitiv bir söz deyirik, özümüzü həmin gün pozitivə kökləmək üçün enerji yığırıq. Və əsasən sinifə daxil olarkən çalışıram ki, uşaqların ilk görəndə onların üzündəki o evdən gəldikləri üçün bir problem varsa, onun səbəbini öyrənim. Əgər evdə gələn bir problem varsa, onu çalışıram ki, sinifdə həll edin və gün boyu bu bizim təhsil sistemimizə, dərsimizə yansımasın. Bax, istəyərdim ki, sizdən görüntülər var idi, yaxşıca sinifə necə daxil olmuşsun, uşaqlara necə daxil olmuşsun. Bax, o görüntülər var, ekrana gəlsəydi, biz də baxardıq. Biz danışacaq, sadəcə ekranda görək onu, görüntüləri. Baxın, sinifə daxil olmuşsa uşaqlar oradadır və onlarla hansı proses gedir indi hal-hazırda? İndi hal-hazırda bizdə kinoteatr və yaxud kino zalı olmadığı üçün mən onlara qonşu kənddən, Gəgiran kənddən proyektor almışam və onlar üçün kino qoymuşam, film qoymuşam, onlar film izləyirlər birlikdə onlarla. Hətta qar yağırdı həmin gün, qarlı gündə gəlmişlər, böyük həvəslə, istirahat günümüzü belə keçirmişdik. Burada texnologiya dərsidir. Texnologiya dərsində süfrənin
tertib adlıdır mövzumuz. Və mən ona bir gözəllik qataraq düşündüm ki, süfrəni tertib edəndən sonra müəllimlərlə birbaşa şam yeməyi təşkil edeyim. Özlərini xüsusi hesab eləsinlər ki, biz müəllimimizdən şam yeməyi yiyirik və onun görüntüləri də hal-hazırda gedir. Bu yeni ildə olan arzularını soruşmuşdum və şaxta baba olmuşdum. Onların hədiyyələrini onlara çatdırmışdım. Onun görüntüləridir. Çox gözəl, həqiqətən. Çox sağ olun. Öz olmuşdur şaxta baba. Bəli, şaxta baba özüm olmuşdur. Maşallah, uşaqları sevindirmək üçün, əyləndirmək üçün belə deyək də, onlara xoşuna gələn bütün yolları gedirsiniz. Yəni tək uşaqlar özlərini xoşbəxt hissələsinlər. Bu saat mövzusunu öyrətmişdim. Saat əqrəbi istiqaməti və saat əqrəbinin əksi istiqaməti mövzusunu öyrətmişdim onlara. Gözəl. Efir rejissorumuz deyir ki, əsl texnologiya odur. Həqiqətən də çox gözəl idi. Bu şəhid övladının doğum gününü qeyd etmişdi. Burada mən onların buraxılış sinifimdir. Yəni bu il təhvil vermişdim o sinifi. Onlarla ayrılıq səhnəmdir. Bu yeni sinif götürərkən bəli, onları salamlamağımdır. Musiqini çox sevirəm. Qəşəng musiqidir bu. Salamlamaq mıydı uşaqları? Onlar saçımı da darayırlar. Bu da un üzərində yazılar, şəkillər çəkildi. Bu da yağış zamanı mənim üçün çəti tutmuşdular. Aha. Bu evə gedərkən yol ayrımları. Burada yaşlılara kitablar gedib oxuyurduq. Kəndimiz olan yaşlılara. Bulaşmaq gözəldir. Yenə ondan olan səhnələrdən. Bulaşmaq xoşbəxtlikdir. Sevgiyə bulaşmaq isə ayrı bir xoşbəxtlikdir. Çox maraqlıdır, həqiqətən. Çox maraqlıdır ki, diqqət çəkən odur ki, müəllim özü deyir uşaqlarla birlikdə. Yəni o da çox özü də özəlliyi var ki, uşaqlarda həvəs daha çox olur. Valla Ucqar Dağ kəndinə elə bil ki, şəhər mühiti gətirmişsiniz. Sanki baxırsan elə bil ki, hansısa handa bir şəhərin gözəl bir məktəbində yəni bu qurulub. Yəni nə bilim valla, fikrimi çatdıra bildim yoxsa yox. Doğrudan da yəni artıq o uşaqlara o qədər motivasiya vermişsiniz, o qədər onları sevindirmişsiniz, əyləndirmişsiniz. Artıq uşaqlar özlərini çox rahat hiss edirlər, çox belə deyir, adaptasiya olublar. Yəni sizə də, dərsə də daha çox bir həvəs, meyil yaranıb. Belə mən elə başa düşünürəm ki, elə əsl pedaqoq da belə olmalıdır. Yəni uşaqların həvəsi yoxdur deyə mən də həvəssiz olmayım. Öyrətməyə, səy göstərməyə necə deyərlər, əlləşməlidir, cəhd göstərməlidir və siz də bunu doğrudan da öhdəsindən böyük ustalığa gəlmişsiniz. İndi mən belə bir sual verim, bu ideyalar, bu fikirlər sizə haradan mı gəldi? Yəni, o bir, deyiriz, bir uşağı tərifləmək, necə deyirdiniz? Sən çox gözəlsən. Sən çox gözəlsən. O deyəsən, o söz olmadı, deyəsən orada. O başqa bir videodur. İstəyərdim ondan da bağlı danışaq. Bu necə oldu? Yəni, ümumiyyətlə, bu fikirlər, bu ideyalar necə gəlirsə, bundan bağlı istəyərdik ki, məlumat verəsən. Mən dərslərimi qurarkən çalışıram ki, öz sinifimdə olan şagirdləri nəzərə alım və onlara uyğun bir oyun qurum. Əgər mən oyunu çətin qursam, onlar heç bir şey anlamaz və bunun heç bir effekti olmaz. Oyunları qurarkən ən çox özüm yaradıram. Özüm düşünürəm ki, bu oyunu bu üsulla keçsəm, uşaq bunu daha gözəl anlayar və daha gözəl effekt verər. Amma dərsin əvvəlində, əvvəl ruhiyyəni qaldırmaq üçün seçdiyim oyunlardan bəzən ümumilikdə pozitiv oyunlar sırasında olan oyunlar da var. Sən necə də qəşənsən sözü əslində mən onu uşaqlara həmişə deyirəm və həmişə gördüyümdə onların gözəlliklərini onlara çatdırıram ki, sən bugün necə də gözəlsən və bugün necə də gözəl dərsə hazırlaşmışsan. Sən necə də gözəlsən? Xeyr, əslində Zamiq də onu paylaşmışdı bizə bir reaksiya olaraq ki, mən mahnı oğurlamışsın. Amma onu mahnıdan götürməmişəm qətiyyən, sadəcə onların gözəlliklərini, həm sima gözəlliklərini, həm qəlb gözəlliklərini onlara vurğulamışam və bunu həmişə etmişəm. Sadəcə axırıncı dəfə videomu paylaşarkən onlardan yığıb paylaşmışdım, bir müsabiqəyə qoşulmuşdum, pozitiv müəllim müsabiqəsi. Azərbaycan Gənc Müəllimlər Assosiasiyasının təşkil etdiyi müsabiqə idi. Rüfət müəllim təşkil etdiyi müsabiqə idi və o böyük bir effekt verdi və səsküyə səbəb oldu. Çünki mən də düşünürəm ki, hər kəs sevgiyə möhtacdır indiki zamanda. Və doğru olan da budur ki, birimizə sevgimizi göstərək və onu birimizə əsirgəməyək.
Hələ ki o ucqar dağlarda yaşayan o əyləncələr yoxdur orada. İndi biz hamımız bilirik orada parklar, meydanlar, attraksiyonlar, uşaq əyləncə mərkəzləri orada yoxdur. Bax elə siz onlar üçün bunu edirsiniz, siz bir növ olaraq bax əyləncəni yaşatmış olsunuz. Onların həm onların ehtiyacları ki var ki, o əylənmə ehtiyacı var hər bir uşağına. Bilirik ki uşaqlar necə olurlar? Biraz cəld olurlar, biraz çevik olmaq istəyirlər. Oynamaq istəyirlər, şənlənmək istəyirlər, uşaqlığını uşaq kimi keçirmək istəyirlər və siz də bunu bir növ elə bil ki, onlara bir müəllim olaraq bunu onlara öyrədirsiniz və onları yaşadırsınız ki, gələcəkdə bu da onların bəli uşaqlıqlarını xatırlayanda, geriyə dönüb uşaqlıq illərinə nəzər salanda görəcəklər ki, doğrudan da bizim də uşaqlıq illərimizdə nəsə maraqlı xatirələrimiz olub. Ən çox da Leyla xanımı yaddaşlarında saxlayacaqlar ki, bəli, sağ olsun ki, heç bir əyləncə mühiti olmadan bizə böyük əyləncə yaşadırdı, böyük sevinc yaşadırdı. Uğurlar arzuluyuruq, çox sağ olun ki, bax belə nəcib, gözəl bir əməllərlə məşğul olursunuz, xeyirxah işlərlə məşğul olursunuz. Bir də sual məni maraqlandırır. Doğrudan da Jidi kimi ucqar bir dağ kəndi istər elə Gəgiran olsun. Xəbərim var da yollar çox bərbat gündədir, indi açıq deyək. Dərə təpə, belə qalxışlar, enişlər, yoxuşlar çoxdur orada. Necədir orada gedib çıxmaq? Yəni necə gedirsiniz? Nə ilə gedirsiniz sözün açığı? Marşrut varmı orada işləyən? Yoxsa xüsusi dağa qalxan maşınlarla gedirsiniz? Necə gedirsiniz? Bunu da danışarız. Bəli, yol problemi var. Əslən, o kəndi vakansiyada görərkən elə bilmişdim ki, o Rus kəndidir. Adından elə bilmişdim ki, Rus kəndidir. Jidi sözünə görə, Jidu. Jidimiyə. Elə bilmişdim Rus kəndidir. Sadəcə gördüm ki, yaxınlaşarkən gördüm ki, dağa təyi bir talış kəndidir. Oradan yolları düzdür, problemlidir və biz Niva və yaxud UAS tipli maşınlarla yalnız gedə bilirik. Maşrut xətti yoxdur. Ümumiyyətlə, kənddən şəhərə yalnız nəqliyyat vasitəsi belə yoxdur. Yalnız Nivalarla, UAS-larla, hündür maşınlarla, dağ tipli maşınlarla getmək olur. Bəli. Lakin sonda əgər insanın gözündə bir məqsəd varsa ki, mən hara gedirəm, hansı mühitə gedirəm, öz ailəmə doğru gedirəm və bütün məncə dərə təpə yollarda adama düz görsənir. Məncə heç onun yəni təhsil prosesinə, mənim fəaliyyətimə heç bir əlaqəsi yoxdur ki, orada dağ kəndi. Qar yağanda, palçıq yağanda da eyni sözlər deyirsiniz, yoxsa ancaq günlər var? Həmişə eyni sözlər. Hətta biz orada qardan, palçıqdan bir əyləncə yaradırıq. Məsələn, qar yağarkən biz sürüşkən düzəldib, onlardan sürüşürük orada. Nə bilim, qartop oynayırıq. Yəni bizim əlimizdə olan şəraiti biz xoşbəxt çeviririk. Nəyin ki, onun negativ tərəfini görmək çalışır ki, onun pozitiv tərəfini görək. Gözəl. Bax, gələcəkdə bir pedagog olaraq gələcəkdə nə planlaşdırırsınız? Nə arzularınız var? Həm təhsil sahəsində, həm həyat sahəsində nə kimi işlər görəcəksiniz? Məqsəd qoymusunuz mu? Hansısa bir yerdə bir yol özünüzə? Bəli, mən düşünmüşəm ki, Gəgiran, Jidi və yaxud başqa bir kənddə belə, başqa bir məktəblərdə belə işləsəm, həmişə bu seçdiyim yolla gedəcəm və düşünürəm ki, mənim seçdiyim yol çox doğrudur. Bəlkə də məndən daha gözəl dərs deyən müəllimlər, pedaqoqlarımız var və yaşca daha böyük məndən stajı olan müəllimlər var. Sadəcə mən hər bir şeyi əsaslı edirəm və əsaslandırıram. Mənim əyləncə şəklində dərsi keçməyimin tək səbəblərindən biri də orada heç bir əyləncənin olmamasıdır. Yəni uşaqların dediyiniz kimi heç bir əyləncə və yaxud asitə vaxtların keçirmək heç bir şəraitin olmamasıdır və mən buna görə bu yolu seçdim. Amma düşünürəm ki, mənim bu seçdiyim yol artıq 4 ildir ki, mən müəllim işləyirəm və bunu sınayıram, çox effekt olur. Yəni uşaqlar dərsə həvəslə gəlirlər və düşünmürlər ki, mən gedəcəm, indi 2 saat, 3 saat dərsdə oturacam, sıxılacam, evə qayıdacam. Hamısı deyir ki, müəllimə biz evə getmək istəmirik dərsdən. Və mən düşünürəm ki, gələcəkdə belə bu yolla gedim və harda olsam belə, yerimi dəyişsəm belə və yaxud başqa məktəblərdə işləsəm belə, həmişə onların üzərində mənim diqqətim olacaqdır. Yəni bir növ onların ikinci valideyni olacağam, ikinci valideyn roluna çıxış edəcəm və həmişə onlarla əlaqəmi kəsmərəm. İndi çalışıram ki, kənddə olan şəraitdən biraz düzəliş verim. Necə? Yəni uşaqların orada sağlam təhsil alması üçün və onların imkanların yaranması üçün kiçik də olsa gücü toxunuşlar edim ki, onlar orada mən olmasam belə və yaxud mən orada indi yol problemi olduğu üçün yollar düzəlsə. Bəlkə də gələcəkdə heç gedə bilmədiniz, o da ola bilər. Bəli, bəli. Mən orada olmasam belə, yəni düşünürəm ki, mənim orada 4 ildə təməlini qoyduğum şagirdlər hərəsi öz kəndinin yaxşılaşması üçün çalışacaq. Çünki hamı mənə məktub yazanda mənə mən söz verirəm ki, sizin kimi müəllim olacağam və öz mən kəndimdə işləyəcəm və uşaqları gəzməyə apararam. Mənim gördüklərimi onlar da görsünlər deyə yazırlar. Yəni əgər müəllimin qoyduğu iz nə qədər gözəldirsə və uşaqlar şagirdlər müəllimi nə qədər öz idealı olaraq görürlərsə, məncə onun nəticəsi də çox gözəl olacaqdır və mən bu yöndə çalışıram.
Demek olar ki, şagirdlerin dünyalarına toxunmağa çalışıram. Çünkü dünyanı həqiqətən də gözəllik və sevgi xilas edir. Sevgidən yaranmış gözəllik xilas edir. Onu da deyim ki, çox gözəl natiqsiz. Məncə siz elə televiziyada da, mediada da özünüzü sınayın. Çünki insanları tez o müəllimin də bir sirri vardı, ofsunlamağı bacarırsınız. Hər bir fikri hər kəs deyə bilər, amma kimsə o fikirlə insan toplu arxasınca apara bilməz. Yəni, onun üçün də bir istedad lazımdır. Leyla, bax, bu səndə var, mən bunu gördüm. Hər adamda o liderliyi, hər adamda o natiqliyi yoxdur. Savad ola bilər, amma o bacarıq, o texnikadan istifadə, o uşaqlarla bir mühitdə olduqda hansı ideyalardan tez istifadə edim ki, uşaqları cəlb edeyim və bir videoda mən nəyə diqqət dedim. Kəndlərdə uşaqlar dərslərə 5-3 nəfər gələ bilir, amma sizdə maşallah çox uşaqlar idi, otaqlar da dolu idi. Bax, bu demək ki, uşaqlar dərsə gələrmişlər. Yəni gələ də bilərmişlər. Bax, bunu siz ona göstərdiniz. Bu elə biz bunun üçün çox sevindik. Əslində kənd yerlərində də davamiyyət normal olur, amma ola bilər uzqar dağ kəndlərində qar yağanda, palçıqlı hava şəraiti olanda nisbətən uşaqlar ola bilsin biraz davamiyyət aşağı düşə bilər, amma ümumilikdə kəndlərdə də davamiyyət qənaətbəxş yaxşı. Bax, qarda necə oynamaqları var idi. Nə olur olsun gəlmişlər ki məktəbə ki bir qarda oyun oynasınlar. Çox sağ ol Leyla, sənə də təşəkkürümüzü bildiririk ki bizim yanımızda oldun, burada oldun. Bizim telekanalla da bir gözəl paylaşımlar etdin. Bir söz soruşum, sinifin adı necə gedir? Nə sinifi gedir sizdə? Bizdə kəpənəklər sinifi olaraq gedir. Kəpənəklər. Xüsusi əlifba sırasının adı yoxdur? Yana. Xeyr, yoxdur. Çünki bizdə Ucqar Dağ ətəyi kəndi olduğu üçün, uşaqların sayı az olduğu üçün hər sinifdən bir dənədir. Yəni, iki yoxdur ki, biz ona A, B, C qoyaq. Ona görə mən özüm xüsusi ad qoymuşam, kəpənəklər sinifi qoymuşam. Çünki İndi belə deyək də, bu kəpənəklər sinifi inşallah YouTube-a qoyulandan sonra bu veriliş. Sizə yəqin baxacaqlar, bizə baxacaqlar. Biz kəpənəklər sinifinə buradan salamlarımızı göndərək, onlara uğurlar arzulayaq gələcəklərində və onlara deyək ki, Leyla müəllimə də müğayət olun. Onu sizə əmanət eləmişik, bu Ucqar Dağ kəndinə. Leyla müəllimə sizdən olsa da, gələcəkdə ola bilməsə də, amma heç vaxt onu unutmayın, onun qoyduğu izləri, onun qoyduğu ənənəni unutmayın. Çalışın, daim özünüzü xoşbəxt hiss edin və öz gələcəyinizi, belə deyək, Leyla müəllimdə olan o xüsusiyyətlərlə, o xoş, pozitiv əməllərlə sizdə qurmağa çalışın. Belə, biz Leyla müəllimlə sağollaşırıq, ona işlərində uğurlar arzuluyuruq, gələcək fəaliyyətində, peşə fəaliyyətində böyük-böyük nailiyyətlər arzuluyuruq. İnşallah növbəti illərdə, növbəti zaman, qarşıdakı zamanlarda Leyla müəllimin daha başqa, digər maraqlı uğurlarına şahidliyə edək. Gözəl bir klipi dinləyək biz, elə bildiniz. Sizin də təşəkkürünüz var, istəyərdim elə onu da alaq. Bəli, mən sizə təşəkkür edirəm. Çox sağ olun ki, dəvət etdiniz və sonda efir qarşısında olan hər kəsə və öz şagirdlərimə burdan demək istəyirəm ki, siz bugün necə də qəşəksiniz. Bəli, çox sağ olun.